İstanbul polisi Lotuqul ləqəbi ilə tanınan Azərbaycanlı iş adamı Nadir Səlifovu şübhəli şəxs qismində saxlayıb. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Məlumatda deyilir ki, əməliyyatı İstanbul polisinin mütəşəkkil cinayətkarlıqla mübarizə şöbəsinin əməkdaşları həyata keçirib. Nadir Səlifov Rusiya mediasına yayılan bir xəbərdən sonra saxlanılıb. Rambler.ru-da Türkiyədəki oğru Rusiyadan xərəz toplar başlıqlı yazı yayımlanmışdı. Nadir Səlifovun Rusiyadakı iş adamlarından xərəz aldığı iddia edilirdi. İddiaya görə Nadir Səlifov xüsusən Kalujsk bölgəsində topdan satışla məşğul olan iş adamlarından haqq alır. Hətta onun bu işi internet vasitəsilə həyata keçirdiyi bildirilir. Məlumatda qeyd olunur ki, Səlifov internet üzərindən konferans vasitəsilə Rusiyadakı biznesmenlərlə əlaqə yaradaraq onlardan pul toplayırmış.